Əliyevə ithaf edirəm. Əzizimiz Ulu Öndər, bugün sənin siyasətin davam edir çox uğurla, bəyənirik, öyünürük ilham ilə biz qürurla. Yorulmadan bəyan edir o xalqının haqq sözünü, rüsvay edir erməninin xəyanətkar iç yüzünü. Öz məntiqli çıxışı ilə heyran qoyub ölkələri, sübut edib bugün silir bizə dəyən ləkələri. Heç ağla sığan deyil, yaratdığın bu ölkəni talan etsin yeri yurdu bilinməyən bir erməni. Demək, belə qalmayacaq, yağı düşmən qovulacaq, Şuşa, Laçın təmizlənib öz qoynunu açacaqdır. Xan kəndimiz qara gündən ağ günlərə çıxacaqdır. Uzun illər həsrət çəkən qaçqınların qayıdacaq, yenə doğma yuvasında xoşbəxt günlər yaşayacaq. Əvvəlki tək şən həyatı qayıdacaq öz yerinə, qohum, qonşu, qardaş olub can deyəcək bir-birinə. Sərhədlərim qorunacaq, qorxu yürkü olmayacaq, zurna səsi, qaval səsi bürüyəcək bu aləmi, mənim əziz qardaş bacım unudacaq dərdi qəmi. İndi gəlin alqışlayaq Heydəroğlu ilhamını, xalqı ilə bir yaşasın sağlam ömür axarını. Böyük Allah özün qoru, hifz et onu bəlalardan, torpaqları azad etsin, bütöv olsun Azərbaycan, bütöv olsun Azərbaycan. Sağ ol qardaşı, əla, əla, çox sağ ol. Allah prezidentimizə dəyməsin. Sağ ol. Gözəl, gözəl.